Aziz həmvətənlər, bugün Cəbrayıl şəhəri və Cəbrayıl rayonunun 9 kəndi işğaldan azad edildi. Hadrut qəsəbəsi, Çaylı kəndi və Füzuli şəhəri. Füzuli şəhəri işğalçılardan azad edilib. Füzuli bizimdir. Qarabağ Azərbaycan. Bu şəhəri işğaldan azad olunmuşdur. Yaşasın Azərbaycan, yaşasın Ali Başkomanda. Və Zəngilan bizimdir, Qarabağ bizimdir. Bunun hesabına imzalayır. Dəmir yumruğun hesabına. Bəs Cəbrayıla yol çəkildi. Paşinyan, nə oldu? Hanı bu yol? Əziz bacılar və qardaşlar, böyük fəxarət və qürur hissi ilə bəyan edirəm ki, Şuşa şəhəri işğaldan azad edildi. İndi bizim Qarabağ boyda sevincimiz var. Fədakar xalqımızın birliyi, müzəffər ordumuzun gücü ilə bu qüruru Azərbaycana yaşatdığınıza görə minnətdarıq. Ağdam, Kəlbəcər və Laçın bir şəhid vermədən biz bu rayonları qaytarmışıq. Adınız həmrəyliyimiz, həmrəyliyimiz qüdrətimizdir.